Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həm söhbət verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün də bizimlə həm söhbət olaraq görüşünüzdə maraqlı, aktual bir mövzu ilə gəlmişik. Mövzu ilə bağlı suallarımızı cavablandırmaq üçün studiyamıza qonaq dəvət etmişik. Məlum olduğu kimi, cənab prezidentin 2019-cu il yanvarın 11-də bu ilin ölkəmizdə Nəsimi ili elan edilməsi ilə bağlı sərəncamının biz şahidi olduq. Bax, bugünkü verilişimizdə həmin sərəncamın əhəmiyyətindən, eyni zamanda sərəncamdan irəli gələrək ölkəmizdə dilçilərin, filoloqların qarşısında qoyulan vəzifələrdən danışacaq. Mövzu ilə bağlı suallarımızı isə filologiya elmləri doktoru professor Bulutxan müəllim Xəlilov cavablandıracaq. Bulutxan müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gördük. Sağ olun, xoş gördük. Xoş gününüzə gəlin. 2019-cu ildə sizinlə ilk verilişimiz, ilk müsahibəmizdir. Xeyirli uğurlu olsun deyək. Və ilk olaraq istərdim başlayaq elə Nəsimi ili ilə bağlı cənab prezidentin imzaladığı sərəncamın əhəmiyyətindən. Elə maraqlı başladınız. 2019-cu il həm də bir mədəniyyət, mənəviyyat, şeir, poeziya fəlsəfi düşüncə tarixi baxımından əhəmiyyətli olan bir sərəncamla həm də başladı. Bu, 2019-cu ildə ölkə başçısının İlham Əliyev cənablarının sərəncamından Nəsimi ili elan olunması oldu. Əlbəttə, bu çox vacib bir məsələdir. Vacibliyi ondan ibarətdir ki, ədəbi bədii dəyərlərimiz, fəlsəfi düşüncə tariximiz, geniş mənada mənəviyyatımız elə bir sahədir ki, bu sahəyə zaman-zaman qayıtmalıyıq. Bu dünyada biz milli varlığımızı, milli kimliyimizi yaşatmaq üçün, inkişaf elətdirmək üçün, gələcək nəsillərə çatdırmaq üçün, bugünkü nəslin özünü ədəbi bədii cəhətdən kamilləşdirmək üçün mütləq dəyərlərimizə qayıtmalıyıq. O dəyərlərdən biri də məhz Nəsimidir. Ona görə də zaman-zaman müxtəlif sərəncamlarla yanaşı, ölkə başçısının İlham Əliyev cənablarının imzaladığı bu sərəncam da Azərbaycan mədəniyyəti, mənəviyyatı tarixində müstəsna əhəmiyyətə malik olan bir sərəncamdır. Bunun əhəmiyyəti ondan ibarətdir ki, hər şeydən əvvəl sərəncama biz fikir veririksə, bu sərəncamın imzalanmağının mahiyyəti açıqlanır. Bu, ona görə imzalanır ki, bu sərəncam, bir daha qeyd edirəm ki, ümumiyyətlə insanların, Azərbaycan vətəndaşlarının geniş mənada şərq aləmində olan insanların ədəbi bədii kamilliyinə yiyələnmək üçün, onların ədəbi bədii kamilliyini yüksəltmək üçün Nəsimi kimi dəyər rolunu oynayan klassiklərə qayıtmaq lazımdır. Bu təkcə şərq aləmi üçün deyil, onun bir parçası olan şərq türk aləminlə yanaşı, bugün Avropa dünyası üçün bir mesajdır. Dünya bugün nə istəyir? Dünya bugün mənəvi kamillik istəyir, ədəbi kamillik istəyir, zövq kamilliyi istəyir, münasibətlərdə kamillik istəyir. Bəs bu kamilliyi əldə eləmək üçün Nəsimi yaradıcılığı çox vacib rol oynayır. Çünki Nəsimi yaradıcılığı insanları mənəvi cəhətdən, əxlaqi cəhətdən kamilləşdirir. İdeallar uğrunda mübarizəyə səsləyir. O təkcə şərq aləmini deyir, türk aləmini deyil, eləcə də dünya insanlarını ideallar uğrunda mübarizəyə səsləyir. Çünki bugün dünya öz tarazlığını münasibətlər sistemində itirib. İnsanların bir-birinə münasibəti, millətlərin bir-birinə münasibəti, fərdlərin bir-birinə münasibəti. Ona görə Nəsimi yaradıcılığı məhz insanları birləşdirir, humanistləşdirir, insanləşdirir. Ona görə sərəncamda məhz insanların mənəvi kamilliyini yüksəltmək üçün belə bir sərəncamın imzalanmağı və Nəsimi yaradıcılığının önəmli rol oynamağı diqqət mərkəzinə çəkilir. Bundan başqa sərəncamda vacib məqamlardan biri ondan ibarətdir ki, ümumiyyətlə Nəsimi yaradıcılığı həmişə şərq aləminin, türk dünyasının, təbii ki, onun bir parçası olan Azərbaycanın, onun tədqiqatçılarının, filosoflarının, ədəbiyyatşünaslarının, dilçilərin diqqət mərkəzində olur. Nəsimi həmişə öyrənilib. Çünki Nəsimi nə qədər ki, millət var, nə qədər ki, dünya var, nə qədər ki, insanlar var, öyrəniləcək. Amma söhbət ondan gedir ki, Nəsimi bütövlükdə tam təfərrüatınla, onun yaradıcılığı, yaradıcılığının fəlsəfəsi nəsillərə çatdırılmıyor. Xüsusilə gənc nəslə indi daha çox çatdırılmalıdır. Ona görə ki, Nəsimi dövrünün dili, fəlsəfəsi indiki dövrün dilindən fərqlidir, fəlsəfəsindən fərqlidir. Ona görə indiki gəncliyi dönə-dönə Nəsimi yaradıcılığı əsasında tərbiyələndirmək üçün Nəsimi yaradıcılığını asan, sadə bir dildə filoloqlar, onun hər qolu olan dilçilər və ədəbiyyatşünaslar, fəlsəfəçilər, tarixçilər, etnoqraflar,
gənc nəslə çatdırmalıdırlar. Ona görə sərəncamda bu məqam da xüsusilə vurğulanır ki, yəni tarix boyu nəsimi tədqiq olunur. Amma indiki nəsillə keçmiş nəsil arasında körpü rolunu oynayan nəsimi bir daha yenidən saf çürüyə olunmalıdır. Çünki artıq biz müstəqil Azərbaycan dövlətiyik. Müstəqil Azərbaycan dövlətinin maraqlarına uyğun, milli maraqlarımıza uyğun, Azərbaycan dövlətinin və azərbaycançılıq ideologiyasının maraqlarına uyğun nəsimi tədqiq olunmalıdır. Və o sərəncamda maraqlı məqamlardan biri hələ Sovetlər dönəmində nəsimiyə yüksək önəm verilməsindən bağlıdır. 1979-cu ildə nəsiminin heykəlinin ucaldılması, ulu öndərimiz, ümummilli liderimiz Heydər Əliyev tərəfindən nəsimi heykəlinin ucaldılması, nəsiminin bədii obrazının yaradılması və nəsiminlə bağlı filmin çəkilməsi o dövrə təsadüf edir. Nəsimi ilə bağlı Qabilin poemasının çap olunmağı, bunların hamısı hətta Sovetlər dönəmində nəsimiyə olan diqqət və qayğı idi. Yəni, biz Sovetlər dönəminin özündə yaşadığımız vaxtda da nəsimidən qaynaqlanmışıq, öyrənmişik, faydalanmışıq, nəsimidən qidalanmışıq. Ona görə də o sərəncamda bir məqam da bununla bağlıdır. Üçüncü bir cəhət ümumiləşdirsək, dünyanın marağına çevrilməsidir nəsimi. Nəsimi dünyanın marağına çevrilərək UNESCO-nun qərargahında nəsiminin vəfatının 600 illiyinlə bağlı olaraq mərasim tədbir keçirilir. Bu nə deməkdir? Deməli, nəsimi şərq aləminin, türk aləminin maraq dairəsindən çıxıb dünyanın maraq dairəsində çevrilə bilir və UNESCO səviyyəsində onun vəfatının 600 illiyi qeyd olunur. Bu, 2017-ci ildə olur. 2018-ci il artıq Azərbaycanda şeir dili, poeziya dili, mənəviyyat, mədəniyyət festivalı kimi elan olunur və şeir, poeziya, mənəviyyat festivalı nəsimiyə həsr olunur. Bu nə deməkdir? Bu festivalın özü də artıq Azərbaycanın qapısını nəsimi simasında dünyaya açmaq idi. Dünya nəsimini öyrənsin. Dünya nəsiminin hansı ideallar uğrunda mübarizə apardığını öyrənsin. Və bundan sonra artıq 2019-cu ildə Nəsiminin, İmam Əddin Nəsiminin 650 illik yubileyinin keçirilməsi və Nəsimi ilinin qeyd edilməsi. Artıq 2019-cu il Nəsimi ilidir. Niyə Nəsimi ili? Bu sərəncamda bu məqama da aydınlıq gətirmək lazımdır. Çünki yenə də dünyanın mahiyyətində insan dayanır. O insan ki, o hər şeyi, hər şeyə qadirdir. O insan ki, o qürur yaradır, eyni zamanda dağıdır, eyni zamanda dünya siyasətini tənzimləyir, iqtisadiyyatını, mədəniyyətini, eyni zamanda münasibətləri qura bilir, dövlətləri yarada bilir. Bu insanların yetər ki, kamilliyi olsun. İnsan kimi onlar kamil olsunlar. Əxlaqi cəhətdən, mənəvi cəhətdən kamil ola bilsinlər. Ədəbi bədii cəhətdən kamil ola bilsinlər. Bax, bu kamilliyi qidalandıran, qaynaqlandıran həm də nəsimi yaradıcılığıdır. Çünki nəsimi yaradıcılığı ümumiyyətlə haqq axtarışındadır, ədalət axtarışındadır, haqqa qovuşmaqdır. Və bu qovuşmaq insanları kamilləşdirir, insanları dərk etməyə çağırır. Bu mənada Nəsimi ili elan eləməklə biz vətəndaşlarımızı bir daha mehribanlaşdırırıq, humanistləşdiririk, ünsiyyətə çağırırıq, təkcə vətəndaşlarımızı yox, biz dünyanı buna dəvət edirik ki, oxuyun Nəsimini. Açıq deyək, Nəsiminin özü bütün tələblər səviyyəsində dünyaya tərcümə oluna bilibmi? Onun fəlsəfəsi açıla bilibmi? Yox. Biz dünyanı istəyirik ki, Nəsiminin bu fəlsəfəsini başa düşə bilsin. Bunu da nəyinə əldə eləmək olar? Elə məhz sərəncamda qeyd olunduğu kimi bütöv bir ilin Nəsimi ili elan olunmağına, yəni bütöv bir ilin hər günü, hər saniyəsi, hər dəqiqəsi Nəsimini öyrənmək, tədqiq eləmək, araşdırmaq olar. Bəli, və Bulxan müəllim, siz əslində birinci sualımızın cavabında qısa-qısa bütün mənalara toxundunuz, amma mən suallarımızdan irəli gələrək bəzi məqamları sizinlə yenidən açmaq istəyirəm. Və qeyd elədik 2019-cu ildə Nəsimi ili çərçivəsində bu ondan xəbər verir ki, bir sıra tədbirlərin, görüləcək işlərin, layihələrin biz şahid olacağıq ilərində tədricən. Və istərdim ilk olaraq Azərbaycan klassik dilinin öyrənilməsi və bu istiqamətdə dilçilərin üzərinə düşən vəzifələr barədə danışaq. Çox yaxşı bir sualdır, maraqlı bir sualdır. Bu sərəncamın bir tərəfi də
dilçilərin klassik dilimizi öyrənməsinə yönəlir. Çünki Nəsiminin dili klassik dildir. Bəli. O dildir ki, həm türk sözlərindən ibarətdir, Nəsimi türk dilində yazır. Yəni, bugünkü anlamda desək, Azərbaycan dilində, o dövrün Azərbaycan dilisində, türk dilində yazıb. Amma o dövrün dili indiki Azərbaycan dili deyil. O dövrün dilində ərəb-fars ifadələri, kəlmələri çoxdur. Eyni zamanda türk kəlmələri çoxdur. Bunun üçün də biz klassiklərimizə üst tutmaqla dilimizin tarixini öyrənməliyik. Bu mənada Nəsimi bizim dilimizin tarixidir. Nəsimi yaradıcılığı əsasında biz həmin dövrün 14-15-ci əsrin yazılı dilinin xüsusiyyətlərini öyrənə bilərik. Poeziya dilinin üstünlüklərini öyrənə bilərik. Azərbaycan dilinin imkanlarını öyrənə bilərik. Azərbaycan dilinin fəlsəfəsini öyrənə bilərik həmin dövrdə. Konkret Nəsimi yaradıcılığı əsasında nəyə görə? Çünki Nəsimi 14-cü əsrdə Azərbaycan ədəbi dilinin inkişafında bir mərhələ təşkil edən sənətkardır. Nəyə görə? Baxın, Nəsimidən qabaqki dövrdə artıq ərəb-fars dilində ədəbiyyat yaranırdı. Elm ədəbiyyatlar ərəb dilində, bədii ədəbiyyatlar fars dilində, düşüncə tərzi, elmi düşüncə və bədii düşüncə fars və ərəb dilləri üzərində köklənirdi. Nəsimi Azərbaycan ədəbi dilinin inkişafında ona görə mərhələdir ki, o doğma ana dilində, türk dilində, Azərbaycan dilində yazıb yaratmağa başladı. Öz yaradıcılığını bu dildə qurdu. Bu deməli, əslində Azərbaycan dilinin imkanlarını ortalığa qoydu ki, Azərbaycan dili fars və ərəb dilinlə birlikdə müqayisəyə girən dildir, poeziya dili olan birdir, elmi dil olmaq gücü olan qabiliyyəti var. Eyni zamanda ərəb-fars dili ilə rəqabətə girən bir dildir. Bunu ortalığa qoydu və Azərbaycan dilinin çərçivəsini genişləndirdi. Bu mənada həm dilçilər, həm tədqiqatçılar Nəsiminin dili əsasında o dövrü 14-15-ci əsri öyrənməlidirlər. Bir az da müqayisəni dərinləşdirsək, məsələn, Azərbaycan ədəbi dilinin inkişafı, ümumiyyətlə, Azərbaycan ədəbi dili 13-cü əsrdən başlanır. İzzəddin Həsənoğlunun yaradıcılığıyla. İzzəddin Həsənoğlu doğma ana dilində öz qəzəllərini yazıb. Amma İzzəddin Həsənoğlunun yaradıcılığındakı doğma ana dilində yazdığı qəzəllər azlıq təşkil edir. Bütöv yaradıcılığını Azərbaycan dilində, o dövrün dilindən isə türk dilində yazan Nəsimi olub. Yəni, Nəsimi İzzəddin Həsənoğludan qat-qat irəli gedərək Azərbaycan dilinin poeziya dili olduğunu sübut elədi. Və ondan sonra bir məktəb yarandı. Hazır, ondan sonra gələnlər artıq, Azərbaycan dilində yazdı. Nəsimi elə bir mərhələdə dayandı ki, buna görə deyirik ki, 14-15-ci əsr mərhələdir və Nəsimi də burada ədəbi dilin inkişafında bir mərhələdir ki, Nəsimdən sonra gələnlər artıq Nəsiminin açdığı o cığırla, yolla getməyə başladılar və artıq Azərbaycan dilində, o dövrün dilindən isə türk dilində öz əsərlərini yaratmağa başladılar. Yəni, Nəsimi Azərbaycan ədəbi dilinin tətbiqi sahəsində bir möcüzə yaratdı. Və bu möcüzəni artıq biz onun əsərlərini oxuyanda bilirik. Amma bu möcüzə olduğu kimi indiki nəsil tərəfindən bilinirmi? Yox. Ona görə təkcə dilçilərin öyrənməyi bir yana qalsın. Dilçilər Nəsimi dilinin lüğətini yaratmalıdırlar. Yəni... Bu günə qədər belə lüğətlər yox idi. Yox idi. İndi bax, Nəsimi dilinin izahlı lüğəti olmalıdır. Nəsimi dilinin izahlı lüğəti nəyi gətirib çıxardacaq? Nəsimi dilinin izahlı lüğətini əvvəlcə onu lüğət şəklində salmaq, sonra çap eləməklə biz klassik Azərbaycan dilini mənimsəyə biləcəyik, öyrənə biləcəyik. Biz artıq Nəsimini mənimsəməklə o Nəsiminin yaratdığı məktəbdən sonra gələn şair və yazıçıların əsərlərini rahat başa düşəcəyik. Niyə? Çünki Nəsimi elə bir körpüdür ki, elə bir qaynaqdır ki, elə bir mövqədə dayanıb ki, o özündən əvvəl gələn şairləri də ehtiva edib özündən. Özündə və özündən sonra gələnlərə bir yol göstərib. Nəsimini bilməklə biz ondan qabaqçıları çox rahat biləcəyik. O fəlsəfələri gözəl biləcəyik və Nəsimindən sonra gələnləri. Ona görə Nəsiminin dilinin izahlı lüğəti çap olunmalıdır. Nəsiminin dilindəki təşbihlər, poetik sözlər, mübaliğəli sözlər, bunların izahlı lüğəti çap olunmalıdır. Bunlar çap olunandan sonra Nəsiminin fəlsəfəsi aydınlaşacaq. İndi bugün oxucu üçün Nəsimi fəlsəfəsi çox çətin qəbul olunur. Nəyə görə? Çünki Nəsiminin dilini biz çətin başa düşürük. O demək deyil ki, Nəsiminin dili çətindir. Nəsiminin dili bugünkü oxucu üçün çətindir. Nəsiminin dili öz dövrü üçün
14-15-ci əsr üçün Azərbaycan ədəbi dilidir. Amma o dövrdən bura görün, dil nə qədər inkişaf edib. Ona görə Nəsimi fəlsəfəsini biləcəyik. 14-15-ci əsrlərin Nəsimi, əslində Nəsimi yaradıcılığını öyrənmək, klassik dilimizi, ədəbiyyatımıza qayıdışı öyrənməklə yanaşı, həmçinin 14-15-ci əsrlər Azərbaycanın belə deyək, yerləşdiyi mövqe, coğrafi məkan, həmin dövrün adət-ənənələri, Nəsimi kimi bir məsələn, dəyərli bir xadimin yetişdirilməsi üçün lazım olan ailə vəziyyətinin öyrənilməsi baxımından da önəmlidir. Çox haqlısınız. Biz Nəsimini bir ədəbiyyat adamı kimi, poeziya adamı kimi, kökəmli bir sənətkar kimi öyrənəndə fikirləşməliyik. Bu hansı mühitdə yetişib? Hansı coğrafi məkanda olub? O coğrafi məkanın iqtisadiyyatı necə olub? Siyasəti necə olub? Yəni Nəsimini təkcə ədəbiyyatşünasların, təkcə dilçilərin öyrənməyi kifayət eləmir. Nəsimini sosioloqlar öyrənməlidir, siyasətşünaslar öyrənməlidir, tarixçilər öyrənməlidir, etnoqraflar öyrənməlidir. Nə üçün? Biz Nəsimini adını sadaladığım istiqamətdə öyrənməklə Nəsimin yaşadığı dövrün etnoqrafiyasını, məişətini, iqtisadiyyatını, siyasətini bilirik. Nəsimi konkret bir tarixdən, məkandan təcrid olunmuş şəkildə yaza bilməzdi. Konkret bir neçə misal deyəcəm, aydın olsun. Biz Nəsimini, məsələ, coğrafi məkanı öyrənməklə biz görürük ki, onun Suriyada fəaliyyət göstərməyi, Hələbə gedib çıxmağı, bu tarixçilər üçün məlum faktı biraz da dərinləşdirir ki, Azərbaycanın coğrafiyası indiki ərazi ilə məhdudlaşmayıb. Azərbaycanın coğrafiyası Suriya ərazisinə qədər, Misrə qədər gedib çıxıb ki, bizim klassiklərimiz həmin ərazilərdə doğma ana dilində yazıb, yaradıblar. İkinci bir cəhətdən, təkcə coğrafi ərazi yox. Azərbaycan dilinin işlənmə coğrafiyasının genişliyini Nəsimi yaradıcılığı sübut edir ki, bu dil Suriya ərazisinə, Misrə qədər gedib çıxa bilib ki, Azərbaycan dilində həmin ərazidə yaşayan şair və yazıcı öz qəzəllərini yaza bilib. Deməli, bu mənada Nəsimi təkcə ədəbiyyatşünasların, təkcə dilçilərin tədqiqat obyekti kimi yox, tarixçilərin, ixtisasların, etnoqrafların, sosioloqların da tədqiqat obyektinə çevrilməlidir və bunun əsasında biz Nəsimini bir, yenə qeyd edirəm, təkcə bir qəzəl ustası kimi, təkcə bir şair kimi, təkcə görkəmli sənətkar kimi deyil. Həm də Nəsiminin yaşadığı mühitin coğrafiyasını, iqtisadiyyatını, tarixini, mədəniyyətini, məişətini öyrənməliyik. Bunu öyrənməklə biz bütövlükdə Azərbaycanı öyrənirik. Bunu öyrənməklə bütövlükdə Azərbaycan mədəniyyətini, iqtisadiyyatını, tarixini dünyaya təqdim eləmiş oluruq. Ona görə bu sərancam təkcə filoloqları hərəkətə gətirən sərancam deyil. Eləcə də o dövrün iqtisadiyyatından, tarixindən məşğul olanları hərəkətə gətirməkdir. Həm də açıq demək lazımdır, elə tarix bu cür dürüstləşir. Etiraf eləyək ki, Nəsiminin yaradıcılığında da müəyyən təhrifli fikirlər var, konsepsiyalar var. Nə mənada var? O konsepsiyaları bizim ədəbiyyatşünaslar təhrifli bir vəziyyətə gətiriblər. Bizim tədqiqatçılar təhrifli vəziyyətə gətiriblər. Buna aid də bir misal deyim, sonra söhbətimizi baxarıq imkan daxilində davam elətdirməyə. Məsələ, belə təhrifli fikir var idi ki, məndə sığar iki cahan, mən bu cahana sığmazam açımı və yaxud ənəlhəq mənəm, ənəlhəq ifadəsinin açımını Sovet ədəbiyyatşünaslığı belə təhlil edirdi ki, ənəlhəq deyəndə Nəsimi mən Allaham deyib. Halbuki bu, o dövrün təhrifli bir fikri idi. Ateizmi ideyalarını təbliğ etdikləri üçün, Sovet ədəbiyyatşünaslığı, o dövrün siyasəti, ideologiyası təbliğ etdiyi üçün, Nəsimin hörmətdən salmaq üçün onu Allahlıq ideyasına gətirirdilər ki, Nəsimi mən Allaham deməkdir. Halbuki ənəlhəq o demək deyil, ənəlhəq doğru yol göstərən, dürüst yol göstərən, həqiqət yol göstərən deməkdir. Bu, hətta Mənsur Həllacın izahında da var. Mənsur Həllac da Həllac təriqətinə xidmət edirdi. O da ənəlhəq ifadəsini işlədirdi. Yəni, mən haqqı göstərənəm, həqiqəti göstərənəm, yolu göstərənəm, dürüst göstərənəm. Bu göstərməkdə də mən Allaha doğru gedirəm, Allaha tapınıram, haqqı Allahdan tapıram, Allah dərgahında tapıram. Nəsimi də bu cür deyirdi. Nəsimi hürufilik cəryanının nümayəndəsi kimi. İndi siz baxın, bu məsələlər bizim ədəbiyyatşünaslıqda düzgün özünə yer tapmalıdır və bu düzgün yeri tapmaq üçün də
bu təkcə Nəsimin yaradıcılığında ayrı-ayrı təhrifli ifadələr, kəlmələr, fikirlər deyil. Ümumiyyətlə, Nəsimini təhrifli tənqid, təhlil eləyənlərin özünə tənqidə yanaşıb, Nəsimini Azərbaycan ədəbiyyatı tarixində öz yerində düzgün əyləşdirib, onun təriqətini, hürufilik təriqətini, onun apardığı ideallar uğrundakı mübarizənin mahiyyət və məzmununu gələcək nəsilə çatdırmaq lazımdır. Gələcək nəsil Nəsimi idealları uğrunda mübarizə aparmalıdır. Allahını tanımalıdır, Tanrısını tanımalıdır, bəndəsini tanımalıdır, haqqı, ədaləti qorumalıdır, haqq, ədalət uğrunda mübarizə aparmalıdır, haqqın yanında dayanmalıdır. Baxın, bu bugün dünyanın ehtiyac olduğu bir sahədir. Ona görə Nəsiminin apardığı ideallara, o ideallar uğrundakı mübarizəyə bugün dünyanın ehtiyacı var. Bəli, və təsadüf deyil ki, hər il cənab prezidentin sərəncamı ilə müxtəlif adlar vasitəsilə adlandırılır və həmin adlar istər İslam Həmrəliyi ili olsun, istər multikulturalizm ili olsun, istər Azərbaycan Xalq Cümhuriyyəti ili olsun. Bunlar təkcə Azərbaycanın hüdudlarla kənarlaşmır və daima Azərbaycandan dünyaya müəyyən bir mesajlar gedir. Və elə Nəsimi ilinin elə edilməsi əslində Azərbaycanla yanaşı sizin qeyd elədiyiniz kimi dünyada da lazım mesajları ümid edirik ki, çatdıracaq. Əslində məqsəd də budur. Və insanı kamilliyə çağırmaq və bütün insanların haqq ədalət uğrunda vahid mübarizəsini təşkil etmək belə başa düşdük ki, Azərbaycandan dünyaya gedən əsas mesajlar sırasında olacaq bu ildə. Təbii, biz Nəsimi ilə elan edilməklə dünyaya bu bir mesajdır ki, Nəsimi vasitəsilə insanlar haqqın, ədalətin nə olduğunu öyrənsinlər. İnsanlığın nə olduğunu öyrənsinlər. Hamımız Allahın övladıyıq. Dünyanın bütün bəndələrini, insan övladını Allah yaradıb. Bu, Allahı tanısınlar. Qarətlərdən, təxribatlardan, pis niyyətlərdən əl çəksinlər, kamilləşsinlər. O kamillik bizim dini kitabımızda təbliğ eləyir, Quran-ı Kərim. O kamilliyi Nəsimi yaradıcılığı təbliğ eləyir, eləcə də digər yaradıcılıqlar. Və o yaradıcılığı oxusunlar, öyrənsinlər, görsünlər orada bəşəriyyətə ziyanlı nə var, xeyirdən başqa nə var. Ona görə bu mesajlar vasitəsilə biz əslində Azərbaycan siyasətinin ideologiyasının hüdudlarını genişləndiririk ki, Azərbaycanın siyasəti təkcə Azərbaycana xidmət eləmir. Azərbaycan siyasəti dünyaya qapı açır, dünya insanlarını birləşdirir, dünya insanlarını kamilliyə çağırır, dünya siyasətini haqq ədalətə çağırır, dünyada barış, sülh, əmin amanlığı təbliğ eləyir, dünyada haqqı qəbul eləməyi təbliğ eləyir, dünyada həqiqətə doğru getməyi təbliğ eləyir. Bugün gəlişi olan söz deyil, bunun bünövrəsi Nəsimidən başlayır. Və Nəsimi bu mənada həmişə aktualdır. Ona görə mənə ilə gəlir ki, Nəsimi ilində görüləcək işlərdən də biri ondan ibarət olacaq ki, biz ayrı-ayrı təhsil müəssisələrində Nəsimi ilə bağlı konfranslar, simpoziumlar, seminarlar, mühazirələr təşkil edəcəyik. Bunların hamısı ona xidmət edəcək ki, Azərbaycan gəncliyi dəyərlərinin kökündə dayanan Nəsimini bir daha yaxşı tanısın. Azərbaycan gəncliyi dəyərlərini, o dəyərlərinə xidmət edən insanları nə qədər yaxından tanıyarsa, Azərbaycan gəncliyi bir o qədər mətin olar, bütöv ola bilər, inamlı ola bilər və bu dünyanın dəyərlərinə dəyər verməyi bacara bilər. Ona görə o sərəncamın özündə bu məsələlərin vurğulanması bir daha ondan ibarətdir ki, nəsillər, xüsusilə gələcək nəsillər, Nəsimini bir daha dərindən öyrənə bilsinlər. Biz Nəsimini öyrənməklə bir daha dünyanın dəyərli bir parçası olduğumuzu sübut edə bilərik. Tutxan məm, təşəkkür edirik. Çox sağ olun. Dəyərli vaxtınızdan ayırdınız, gəldiniz, suallarımızı cavablandırdınız. Minnətdarıq sizə. Sağ olun. Belə hörmətli tamaşaçılar, siz iki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz. Sonda bir daha nəzərə çatdıraq ki, verilişimizin bugünkü qonağı filologiya elmləri doktoru professor Bultxan müəllim Xəlilov oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, bizimlə həmsöhbət verilişinin növbəti buraxılışında yenidən görüşmək ümidi ilə salamat qalın.